nömrəni avtomobilin konstruksiyasında nəzərdə tutulan yerə möhkəm bərkitmək lazımdır, şurupla bağlamaq lazımdır. İndi bəzi insanlar hesab edir ki, nömrənin üstündə şurup işarəsi olsa, bunun üzüyünün qaşı düşəcək və yaxud da o defiz işarəsini pozurlar, nə bilim, neyin illər. Nömrənin başına ön açmaq lazım deyil. Bu iki tərəfli yapışqan effektiv deyil. Nə bilim, silikonla yapışdırırsınız effektiv deyil. Su dəyən kimi qopub düşür. O baxımdan diqqətli olmaq lazımdır. Amma mənim bir təklifim var və bu təklifi bir neçə dəfə səsləndirmişəm. Və hətta bir müddət əvvəl Baş Dövlət Yol Polis İdarəsi bunu dəstəklədi ki, belə bir şey etmək olar. Amma hesab edirəm ki, parlamentdə əyləşən 125 deputat bu məsələyə diqqət eləməlidir. Nəyə görə? Qanunda yazılıbdır. 1998-ci ildə yol hərəkəti haqqında qanun qəbul olunub. Həmin qanunda da göstərilir ki, itirilmiş dövlət qeydiyyat nişanının sahibi müraciət edir polisə, ərizə alır, ərizə verir, arayış alır və sonra gedir yol polisinə müraciət edir ki, mən nömrəni itirmişəm. Qanuna görə yol polisi də nömrəni bir ay ərzində tapsa, qaytarır vətəndaşa. İndi mən təcrübədə hələ ki rast gəlməmişəm, bəlkə də olub, indi bizə məlumat çatmayıb ki, kimsə çağırıb desinlər ki, gəl bura nömrəni tapmışam. Bir neçə dəfə eşitmişik belə şeylər, amma yəni real olaraq şahidi olmamışam. Bu 98-ci ildə qəbul olunub, ola bilsin, sonraki illərdə də qanuna dəyişiklik edilib. O vaxtlar kamera az idi, ümumiyyətlə bəlkə də yox səviyyəsində idi. Ona görə bu qanunu qəbul etdilər ki, kimsə kiminsə avtomobilinin nömrəsini uğurlayıb, uğurluq nömrə ilə cinayət törətməsin, avtomobil idarə etməsin və yaxud da çıxdaş edilmiş, yəni utilizasiya edilmiş avtomobilin nömrəsini başqa bir maşının üzərinə vurub, cərimədən yayılmaq üçün onu sürürdülər. Belə hallar olmasın deyə qanun bu formada qəbul olunub. Amma indi artıq 21-ci əsrdir. Küçədə hətta yediyimiz yeməyi belə kamerayla müəyyənləşdirmək olur ki, biz dönər yeyirik, dönərin də içində nə var? Yəni, bura qədər kameralar aydın şəkildə çəkir və hər şeyi müəyyənləşdirir. Ona görə bugün itirilmiş nömrənin dublikatını vətəndaşa vermək heç bir problem yaratmır. Mən ümid edirəm ki, Parlamentin Hüquq Siyasəti Komitəsi bu məsələyə baxacaq, bu məsələni gündəmə gətirəcək və vətəndaşların narahat edən bu problem həllini tapacaq. Mən demirəm, vətəndaşlar yenə də səhlənkarlıq eləsinlər, getsinlər yapışqanla nömrə yapışsınlar və s. Amma ümumilikdə vətəndaş da məsuliyyətli olmalıdır. Dövlət də qanunlarını vətəndaşın mənafeyinə uyğun həll etməlidir. Yəni ki, burada bir cinayət əməli yoxdur. Sadəcə su dəyib, vətəndaş nömrəsini itirib, bunun dublikatını vermək hər hansı bir problem yaratmır. Mənim yadımdadır, 2 il bundan əvvəl Sumqayıtda bir maşın qaçırılmışdı. Vətəndaş dərhal 102 xidmətinə müraciət etmişdi. Yəni, yeri gəlmişdən, belə hallar baş verəndə dərhal polisə məlumat vermək lazımdır. Yarım saatdən sonra həmin maşını Köroğlu metrosunun yanında yol polisi əməkdaşları tutdu. Saxladılar və maşın da sahibinə təhvil verildi. Belə olan halda, yəni nömrənin dublikatını vətəndaşa çıxarıb vermək nə problem yarada bilər? Heç bir problem yoxdur. Bilirsiniz, bu yağışda, nə bilim, qarda nömrəni düşüb etməyi bir başqa bəladır. İş orasıdır ki, indi dövlət rüsumu haqqında qanuna görə vətəndaşlar 3000 manata, ən bahalı nömrəni 3000 manata alırlar. Amma yəni internetdə satışda 50000 manata, 100000 manata, 200000 manata nömrə qoyurlar. Adam indi verib də imkanı var, pul çoxdur. Heç bir narahatçılıq yaşamır, gelir 100000 manata nömrə alır. Qonşusun da bundan zəhləsi gelir. Gəlir nömrəni qırır, atır, zibilliyə çıxdı, getdi. Doğruyur, tökür o tərəfə. Adam yəni 100000 manatı itirir, gedib nömrəni dublikatını ala bilmir. Bu nə problemdir ki? Qanuna mən hesab edirəm ki, belə bir maddə salmaq olar. Xaldun, əleyküm salam. Qanuna belə bir maddə salmaq olar ki, nömrə itirildikdə vətəndaş polisə müraciət edir. Onun barəsində deyək ki, simvolik bir cərimə yazmaq olar da, məsələn, nömrənin bahallığına, ucuzluğuna görə. Sadə nömrə isə bir 50 manat, məsələn, cərimə yazırsan ki, gəl 50 manat ödə, al bu da sən avtomobilinin yeni nömrəsi, dublikatını çıxart ver. Bahalı nömrə isə ona 100 manat, 200 manat, nə bilim, 300 manat adam verəcək 100 minin qarşısında, yəni o 300 manatı, 500 manatı verər ki, tək o nömrənin dublikatını alsın. Bu, birincisi dövlət büdcəsindən xeyirdir. Yəni, konkret. Yəni, adamlar nə qədər nömrə itirir, sonra da tapa bilmir. Sonra gedir 30 manata təzə nömrə alır, məsələn, sadə nömrə deyək. Yəni, bunu niyə məhv edirik ki? Niyə gəlib çıxmışıq, məsəl üçün, 77, 99, 90, 10?
Yəni bu nömrənin dublikatını verin, vətəndaş da rahat şəkildə istifadə eləsin. Burada mən yol polisini qınamıram, çünki qanunvericilikdə bu belədir. Yol polisi də qanunu icra edir. Ona görə qanunu dəyişmək, uyğunlaşdırmaq lazımdır ki, vətəndaşlar bundan faydalansınlar, itirilmiş nömrələrin dublikatı vətəndaşlara verilsin. Yəni burada hər hansı bir ciddi bir problem mən görmürəm. Ümid edirəm ki, aidiyyatı qurumlarla da bir yerdə bu məsələni oturub müzakirə edə bilərik. Parlamentdə də bu məsələ toxuna bilərik, biz də öz təkliflərimizi verə bilərik ki, bu problem öz həllini tapsın. Mən Xaldin yazır ki, mən kreditə sürürəm, yolları su bastığından nömrəm itdi, tapılmır. Polisə müraciət edin, dediyim kimi, yəni bir ay ərzində tapılsa sizə veriləcək, sonra gec olsa təzə nömrə almaq lazımdır. Deməli, suallar var, mən cavablayayım yavaş-yavaş. Akif 95 yazır, səlam maşın mənimdir, şoförlə əlaqə saxlaya bilmirəm. Onu polisə versəm tapılar əlbəttə. Mütləq, polisə güvənin, polisə mütləq müraciət edin və sizə kömək edəcəklər. Son 7 dəqiqə yazır ki, 77, Həsən, Xalid, 134, 90, Kəlbəcər, Bakı, 675 tapmışam, yələri çıxsa, Tex pasportu göstərsin, verim. Təşəkkür edirik, sağ olun, bir vətəndaş kimi bunu qeyd edirsiniz. Bir daha xatırladıram, bizdə hal-hazırda canlı yayıma komment yazıb, son 7 dəqiqə adı belədir. 77, Həsən, Xalid, 134, 90, Kəlbəcər, Bakı, 675 nömrəsi tapılıb. Yəni, bu adam deyir ki, məndədir, tex pasportu götürüb gəlsələr, mən onu qaytararam. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.